Havaların bir neçə gündür qeyri-sabit keçməsi nəticəsində Cənub bölgəsinin bir sıra rayonlarına qar yağıb. Ən çox yağıntı Leriş və Yardımlı rayonlarına düşüb. Burada axşam saatlarında qarın hündürlüyü 6-7 sm çatıb. Səhərə doğru isə yağıntının yağması tədricən azalıb. Rayon icra hakimiyyətlərindən verilən məlumata görə, qarın yağması yollarda çətinliklər yaratmayıb. Bundan başqa kommunal xidmətlərin fəaliyyəti də qaydasındadır. Şamaxıya da qar yağıb. Ötən axşam rayon ərazisinə yağan sulu qar səhər saatlarından etibarən yerini qarla əvəzləyib. Şəhərlə yanaşı rayonun dağlıq kəndləri də ağ örpəyə bürünüb. Ən çox qar Dəmirçi, Qız Meydan, Pirbəhli, Sis və Qala dərəsi kəndlərinə yağıb. Burada qarın hündürlüyü 15 sm çatıb. Havanın temperaturu 5 dərəcə aşağı düşüb. Hazırda qar yağmaqda davam edir. Texnikalar vasitəsilə avtomobil yollarının qardan təmizləmə işi aparılır.